Ötən il iyulun 3-də Abşeron rayonu ərazisində 4 nəfərə balta ilə xəsarət yetirilməsi faktı üzrə rayon prokurorluğunda başlamış cinayət işinin istintaqı tamamlanıb. Baş prokurorluğun mətbuat xidmətindən RTV-yə verilən məlumata görə, ibtidai istintaqla 1974-cü il təvəllüdlü Sərxan Həşimovun rayonun Digah qəsəbəsi Qarayev küçəsində qisas niyyəti ilə əmisi Hicran Həşimov, əmisinin arvadı Zümrüt Həşimova və əmisi qızı Xəyalət Kərimovanı balta ilə çoxsaylı xəsarət yetirərək xüsusi amansızlıqla qəsdən öldürməsi, daha sonra Mehdiabad ərazisində qəsəbə sakini Ələsgər Hüseynova həmin baltadan çoxsaylı xəsarət yetirməklə xuliqanlıq niyyəti ilə qəsdən öldürməyə cəhd etməsinə əsaslı şübhələr müəyyən olunub. Toplanmış sübutlar əsasında Sərxan Həşimova Cinayət Məcəlləsinin 120.2.4, 120.2.7, 29120.2.2, 29120.2.4 və 29120.2.10-cu xüsusi amansızlıqla təkrarən qəsdən adam öldürməyə cəhd maddələri ilə yekun ittiham elan edilib və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Cinayət işi baxılması üçün Sumqayıt Ağır Cinayətlər Məhkəməsinə göndərilib.